Bərdədə zəncirvari qəza baş verib. Rayonda traktor və 2 mülk avtomobilinin iştirakı ilə yol nəqliyyat hadisəsi qeydə alınıb. Hadisə rayonun Soğan Verdilər kənd ərazisində. Tərtər Borsunlu Hindarx yolunun 70-ci kilometrliyində qeydə alınıb. Mercedes markalı avtomobilin sürücüsü sürət həddinə məhəl qoymadan idarə etdiyi avtomobillə qarşısına çıxan Belarus markalı traktora çırpılıb. Daha sonra isə Oka markalı avtomobillə toqquşub. Zərbənin təsirindən traktor və Oka aşıb. Qəza nəticəsində 3 nəfər xəsarət alıb. Onlar xəstəxanaya yerləşdiriliblər.